Efirimize yenicə qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq. Xatırladaq ki, 30 may tarixində bərabərliyimiz davam edir. Xoş gəlmişsiniz bizim sərçağına. Proqramımızın davamında nəzərinizə çatdıraq ki, 2023-2024-cü il üçün qabiliyyət imtihanına qəbul artıq yekunlaşır. Daha dəqiq bu barədə məlumat edib sizinlə paylaşmaq üçün studiyamıza qonağımızı dəvət etmişik. Qonağımızda Dövlət İmtihan Mərkəzinin mətbuatla iş şöbəsinin müdürü Xanlar Xanlarzadədir. Xanlar bəy, sabahınız xeyir olsun. Xoş gəldiniz proqramımıza. Və elə istəyərdik, bu barədə bizə daha ətraflı məlumat verəsiniz. 2023-2024-cü il üçün qabiliyyət imtihanı artıq yekunlaşır. Səhv etmirəmsə, bugün və son gün iyun ayının 5-idir. Buyurun, eşitək sizi. Ali təhsil müəssisələrinin müəyyən ixtisasları var ki, ora qəbul olmaq üçün siz qabiliyyət imtihanlarında iştirak eləməlisiniz. Bəli. Müxtəlif istiqamətlər var. Məsələn, bədən tərbiyəsi və idman istiqaməti, musiqi sənəti, bundan əlavə təsviri sənət, teatr, kino, xoreoqrafiya. Əsasən incə sənətin. Bəli, bəli. Yəni sizdən xüsusi qabiliyyət tələb eləyir. Ona görə də siz buraxılış imtihanlarından əlavə bu imtahanın elə bir ki, birinci mərhələsini biz buraxılış imtahanı hesab eləyərik, hansı ki yekun attestasiya imtahanıdır. Əvvəlkilərin məzunları isə bu imtahan üçün qəbul imtahanı verirlər. Yəni bu test mərhələsidir. Okay. Test mərhələsindən 60 və daha yuxarı bal toplayanlar, onlara icazə verilir ki, əgər istəyirlərsə, bax sadaladıqlarımız istiqamətlərdən biri üzrə seçsinlər və qabiliyyət imtahanlarında iştirak eləsinlər. İndi hal-hazırda davam edən o proses qabiliyyət imtahanlarında iştirak üçün qeydiyyatdır. Yəni biz bilməliyik ki, siz hansı istiqamət üzrə qabiliyyət imtahanında iştirak eləmək istəyirsiniz, onun qeydiyyatını aparırıq. Deməli, burada bədən tərbiyəsi və idman istisna olmaqla digər o saydığımız 4 istiqamət üzrə həm ali təhsil məsələlərində, həm də ki 11 illik bazada kollecilərə qəbul olmaq üçün qeydiyyat bu gün axşam saat 12-də başa çatır. Kim, məsəl üçün, musiqi sənəti, təsviri sənət, teatr, kino, xoreoqrafiya, bax bunlar üzə qeydiyyatdan keçmək istəyirsə, onlar mütləq artıq son gündür. Bəli, necə bəli. Və nə cür hara müraciət etməlidirlər, hansı sənədlərlə? Elektron qaydada biz bu prosesi aparırıq. Dövlət İmtihan Mərkəzinin saytına daxil olurlar, dim.gov.az. Şəxsi kabinetləri yoxdursa bir şəxsi kabinet açırlar. Sonra isə o bir də bir banner yaratmışıq qabiliyyət imtahanları üzrə qeydiyyat pəncərəsi belə deyək də. Orada daxil olurlar və hansı istiqaməti istəyirlərsə seçilir. Mən qeyd edeyim ki, bir istiqamətin 4 ixtisası üzrə qeydiyyatdan keçməyə onlara icazə verilir. Həmin o komissiyaları öz ərizələrində yazırlar. Məsəl üçün deyək ki, mən bədən tərbiyəsi üzrə məşqçilik komissiyasından tutaq ki, velo idmanı seçmək istəyirəm və yaxud da ki, cüdonu seçmək istəyirəm. Yəni, hansı istiqaməti istəyirlərsə, onu ərizələrində qeyd edib təsdiq eləməlidirlər. Bir idman, bir də ki, 9 illik təhsil bazasından kollecilərə qəbul olmaq istəyənlər üçün qeydiyyat iyun ayının 5-də başa çatacaqdır. Onlar bir qədər gec başladığı üçün hələ idman üzrə bir də 9 illik təhsil bazasından kollecilərə qəbul olmaq istəyənlər. Onların iyunun 5-nə kimi bəli, zamanları var. Bəli, onların 6 gün deyək ki, vaxtları var. Həmin vaxta qədər qeydiyyatlar keçməlidirlər. Qabiliyyət imtahanları iyun ayında başlayacaqdır. Avqustun axırına qədər bu imtahanlar davam eləyəcəkdir. Burada çox sayılı iştirakçılar var, müxtəlif imtahanlar var komissiyalar üzrə. Ona görə də kimlər ki, qeydiyyatdan keçiblər, onlar bir qədər səbirli olsunlar, gözləsinlər. Dövlət İmtihan Mərkəzinin saytında həmin o qeydiyyatdan keçdikləri səhifədə onların imtihana buraxılış vərəqələri yerləşdiriləcək. Bu o deməkdir ki, siz imtihanı harada verəcəksiniz? Hansı fənlər üzrə siz imtihan verirsiniz? Müxtəlif komissiyalarda təbii ki, müxtəlif imtihanlar var. Elə komissiyalar, elə ixtisaslar var ki, siz 2 fən üzrə imtihan verirsiniz. Eləsi var ki, 3 fən üzrə imtihan verirsiniz. Və yaxud müxtəlif komissiyalar üzrə qeydiyyatdan keçmişsiniz, bir-birinə yaxındır. Hansısa bir fənnin imtihanını vermişsiniz, məqbul qiymət almışsınız. Onda o imtihanın qiyməti digərinə də şamil olunur. Bax, burada müxtəlif deyək ki, kombinasiyalar mövcuddur. Və siz o buraxılış vərəqəsində görəcəksiniz ki, hansı imtihanı harada verirsiniz və hara gəlmək lazımdır. İmtihanlar Bakıda da keçirilir, eyni zamanda rayonlarda da təşkil olunur. Yəni, müxtəlif Bakıda, Gəncədə, sonra Şəkidə, Lənkəranda, yəni müxtəlif istiqamətlər üzrə biz rayonlarda da bu imtihanları təşkil edirik. Eyni zamanda Dövlət İmtihan Mərkəzinin bu istiqamətlər üzrə, hansı ki, biz qeyd elədik ki, 5 müxtəlif istiqamət var, hətta mən deyərdim 6 istiqamət, kitabçalar çıxıbdır. Daha konkret tanış olmaq üçün
qabiliyyət imtihanlarında nə tələb olunur, hansı siz imtihanı verirsiniz, konkret şərtləri nələrdən ibarətdir. İşlərini daha da asanlaşdırmışsınız məhz bu yolla. Ayrıca kitabçalar çap olunubdur. Dövlət İmtihan Mərkəzinin saytında onu elektron əldə eləmək mümkündür. Və yaxud da ki, kağız versiyası var. O versiyada alıb imtihanlarla tanış ola bilərlər. Bir istiqamətimiz bizim qaldı. Memarlıq, jurnalistika və islamşünaslıq. Bunlar da hansı ki, müəyyən dərəcədə qabiliyyət tələb edir. Xüsusən İslamşünaslıqda onlar dini psixoloji komissiyadan keçirlər və üçüncü qrup üzrə. Onun vaxtını biz hələ elan eləməmişik. Eyni zamanda memarlıq birinci ixtisas qrupu üzrə qeydiyyatdan keçmək istəyənlər, onlar qəbul imtihanlarını verdikdən sonra birinci ixtisas qrupunun nəticələrinə əsasən onların qabiliyyət imtihan komissiyalarında iştirakı mümkündür. O imtihan nəticələri, hələ yayda da birisi bizim imtihanlarımız devam edəcək. Elan olunandan sonra biz artıq memarlıq üçün də qeydiyyatı başlayacağıq. Və yaxud jurnalistika üzrə, burada da qabiliyyət tələb olunur. Siz inşa esse yazırsınız jurnalistikaya qəbul olmaq üçün. Üçüncü ixtisas qrupunun imtihanları keçirilib başa çatandan sonra, yaydakı imtihanlar da indi inşallah olsun, iyul ayında. Sonra kim ki müsabiqə şərtlərini ödəyir, 200 və 100 bal şərtini ödəyir. Onlar üçün biz əlavə qeydiyyat açacağıq və orada onlar həmin o prosesdən keçəcəklər. Daha sonra isə gəlib qabiliyyət imtihanında iştirak edəcəklər. Və sonra isə onlara icazə verilir ki, artıq digər ixtisaslarla yanaşı, məsəl üçün, üçüncü qrupun digər ixtisasları ilə yanaşı, jurnalistikanı da öz ərizələrində qeydə ala bilsinlər. Yəni, bizim əsas tövsiyəmiz ondan ibarətdir ki, bax, bir deyimiz bu tarixlərə diqqət yetirsinlər. İyunun 5-i bədən tərbiyəsi idman istiqaməti, eyni zamanda 9-un sim təhsil bazasından kollecilərə qəbul olmaq istəyənlər qeydiyyatdan keçməlidir. Bu nəyə görə vacibdir? Çünki qabiliyyət imtihanları başlayanda bizə yaxınlaşırlar ki, biz qeydiyyatdan keçməmişik, xahiş edirik, bizim də imtihanımızı təşkil edin. Amma nəzərə alsaq ki, bu imtihanlarda 10 minlərlə insan iştirak edir və bura minlərlə ekspert, müəllim, heyət cəlb olunur. Ona görə də əlavə nə isə eləmək çətindir, mümkün olmur. Bax, bu dediyimiz tarixlərə diqqət yetirsinlər ki, həmin vaxtı qeydiyyatlarını tamamlasınlar, biz də onların imtihanlarını təşkil edək. Bir növ söylədiniz bu fikri, amma ümumən istəyərdim ki, xanlar mənim söhbətimizin sonunda valideynlərə tövsiyəniz, hansı ki, evlatları tələbə olacaq. Valideynlərə tövsiyəniz nə olardı? Mənim əsas tövsiyəm ondan ibarətdir ki, ilk növbədə öz evladlarına təbii dəstək olsunlar. Bax, bu prosesi indi biz 9-un siniflər barədə danışdıq. Eləsi ola bilər ki, bəlkə də müəyyən qədər onu bacarmır. Ona görə valideyn bir dəstək göstərməlidir. İstiqamət verməlidir. Bir istiqamət verməlidir, əlbəttə ki. Qeydiyyat prosesini mütləq özü, öz uşağı ilə bir yerdə bir baxmalıdır, izləməlidir ki, qeydiyyatdan keçib, yoxsa keçməyibdir, nəzarətdə saxlamalıdır. Yəni, sonra gec ola bilər. Əlbəttə, sonra təbii ki, gec ola bilər. Dövlət İmtihan Mərkəzinin məsləhət mərkəzləri də var, müxtəlif ali təhsil məsələlərində yerləşir. Amma bu da çox önəmlidir, müraciət eləsinlər. Kimlərsə, hansısa bir prosesi deyək ki, bir texniki onun təbii əlbəttə ki, ola bilsin ki, nə isə bacarmaya bilər məsəl üçün. Ona görə də Azərbaycan Universitetində, Qərbi Kasbi Universitetində, sonra Bakı Biznes Universitetində, Odlar Yurdunda, Memarlıq İnşaat Universitetində, bax, burada məsləhət mərkəzləri yaradılıbdır, ora müraciət edə bilərlər dəstək üçün və yaxud 16-53 bizim çağrı mərkəzimiz var. Orada zəng eləyib, bu proseslərlə bağlı. Əlbəttə ki, yəni, ali təhsil almaq bu günlərdə çox asandır. Yəni, siz rahat bir şəkildə plan yerlərə də kifayət qədər çoxdur. Demək olar ki, hər iki nəfərdən biri, hətta daha çoxu tələbə adını qazanmaq imkanına malikdir. Sizdən yalnız tələb olunur dərslərinizi oxumaq, imtihanlara hazırlaşmaq və orada uğur qazanmaq çox sadədir. 50 min məsəl üçün, 50 minə yaxın ötən illəri tələbə adını qazanan şəxs olmuşdur. Bir 15-20 il bundan əvvələ baxanda onda daha plan yerləri az idi, daha çətin idi. Tax ki, 25 min, 30 min tələbə adını qazanmaq imkanına malik olurdusa, bax, bu günləri 50 mindir, hələ indi bu illərdə gözlənilir ki, plan yerləri bir qədər açsın və daha da çox insan tələb ola bilsin. Nə gözəl. Buradan elə bizi eşidən bütün abituriyentlərə uğurlar arzuluruq. Elə 2023-2024-cü il tədris ilində sizin üçün uğurlu olub tələbə adını qazanmanız diləyi ilə. Bax, biz bu mövzunu qonağımız xanlar müəllimlə ilə çöz eləməyə çalışdıq. Bir məqamı da söyləyim ki, xanlar müəllim tələbə qəbulu üzrə Dövlət İmtihan Mərkəzinin şöbə müdürü idi. O, bu barədə bizə ətraflı məlumat verdi. Xanlar müəllim, çox sağ olun. Buyurun. Bu səhər studiyamıza gəldiyiniz üçün məlumat üçün.
Səhər çağı davam edəcək. Bizimlə bərabər qalın. Qısa aradan sonra təkrar bir yerdəyik.